Günlerden sonra bu bunu polisler aktarır, öz ayağına gitti, teslim oldu polise. 25. bölmede ona işkence vermeyle istediler, deyirdiler tosta götürersen, eləməyən cinayetler boyuna götürersen. Bu onlarla razılaşmırdı. Sonra ona dediler tosta, indi biz video çekilişine gidiyoruz, sen kaldığın evde 1 kilo narkotik götürürük. Xətai rayon sakini Ludmila Poloskova bildirir ki, onun həyat yoldaşı uşağı xəstə olduğu üçün məcburiyyət qarşısında qalaraq oğurluq edib. O iddia edir ki, həyat yoldaşının işinə baxan müstəntiq ona digər cinayətləri boynuna götürməsini, əks halda onun evindən çəkilişlə narkotik çıxaracağını deyib. Həbsdə olan yoldaşı telefon danışığı zamanı onu müstəntiqin şərləmək istədiyini bildirərək, aidiyyatı qurumlardan kömək istəyib və əks halda isə həbsdə intihar edəcəyini deyib. Ludmila xanım kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə və birinci vitse prezident Mehriban Əliyevəyə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Mən Poloskova Ludmila Olegovna, Rus millətim, Azərbaycan vətəndaşıyım. Hal-hazırda Romanda yaşayıram. Mənim yoldaşım Kərfəliyev Zeyrat Nizamioğlu əvvəlcədə məhkumluq olub. Məhkumluğa görə heç yerə işə götürmürdülər. Bir gün bizim az yaşlı kızım Zəhra xanım bəy xəstələnmişdi. Evdə pul yox idi dərman almağa. Özümüz də kiraya qalırdıq. Zürab gedib oğurluq edib. Elədiyi cinayəti 1067 manat puldur. Onu da boyuna alır. Etiraf edir, hə mən eləmişim. Cəzanı da çəkməyə hazırım. Bir andan sonra bunu polislər axtarır. Öz ayağına getdi, təslim oldu polisə. Onu oradan yönlendirdiler 25. bölmədə. 25. bölmədə ona işkence verməklə istəyirdilər, deyirdilər tosta götürərsən, eləməyən cinayətlər boyuna götürərsən. Bu onlarla razılaşmırdı. Sonra ona dedilər tosta, indi biz video çəkilişlə gedərik, sən qaldığın evdə 1 kilo narkotik götürərik. Bu da fikirləşib evdə mənəm, az yaşlı kızım, bizə görə qorxub, onlarla razılaşıb, dedi. Mən sizinlə razıyım, hansı deyəsiz cinayəti boyuna alarım. Lakin onu bir dənə cinayətdən başqa cinayət eləməyib. Ancaq 1067 manat puldur, onu da boyuna alıb. O birisi 3 dənə epizoddur, o eləməyib. Hazırda cinayət işini İstintaq Nizami Rayon Polis İdarəsində Müstəntiq Agil Ələskərov tərəfindən aparılır. Müstəntiq Agil Ələskərov işini düzgün aparmır. Onun 3 dənə epizodu cinayeti əməlini törətmədiyini bilə-bilə həmin əməllərini onun tərəfindən törədilmək göstərir. Ona görə aclıq aksiyaya başlayıb. 21.06.23-cü ildən saat 9-dan. Möhtərəm prezidentdən çox xahiş edirəm, bu işini düz baxılsın. Vitse prezidentdən bizə kömək eləsin. Bu işini düz baxılsın, müstəntiq bizlə yola getmir, işini düz aparmır. O bilir, o cinayətlər o eləməyib, yenə də onu boyuna onları yükləyirlər. Kamran Aliyevdən köməkliyi istəyirəm. Vilayət Eyvazovdan, bizə kömək eləyin. Mən Kərfəliyev Zöhran Nizamoğlu, 3 saat istintak dərdixanasında birinci korpus, ikinci kamerada saxlanmıram. Mənim şikayətim istintakla bağlıdır. Mənim bir şey olsa özümü kəssəm, aslan birbaşa daha xeyli 25-ci bölmənin əməliyyatçıları, işçiləri, müstəntiqim Adil Ələskərli Agil oğludur məsuliyyəti daşıyan. Mən xahiş edirəm, baş prokurorundan kömək istəyirəm, Daxili İşlər Nazirliyindən, İnsan Haqlarından, Ombudsmandan, Nizami rayonun baş prokuroru Pərviz İbayevdən çox-çox xahiş edib kömək istəyirəm. Mənim işimə düzgün baxılsın, qərəzli baxılmasın. Müstəntiqim mənim işimə qərəzli baxır. Keçən dəfə də məni Nizami rayonu 17 epizodla Şuvalana göndərmişdi şikayətlərimdən sonra öz bir epizodumdan işim bağlandı. İndi də bir dənə kamera görüntüm var, o bursa işlər mənli deyil. Məni 1 kilo narkotiklə hədələyiblər ki, bunları boynuma almasın, gedib evimdən çəkilişlə çıxardır. Çox-çox xahiş edirəm yuxarı orqanlardan, mənə kömək edin bir Azərbaycan vətəndaşı olaraq, mənim balalarım var, körpü balalarım var, artıq dərəcədə xahiş edirəm. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin sözçüsü polis baş leytinadı Nurlan Əliyev kanal 13-ə bildirib ki, vətəndaşın iddiaları əsassızdır. Ludmila Poloskovanın həyat yoldaşı Zöhrab Kalfaliyev barəsində cinayət işinin düzgün araşdırılmaması ilə bağlı iddialar əsassızdır. Müdafiə xarakteri daşıyır.
Araşdırmalarla müəyyən edilib ki, Zohrab Kalfalıyev 31 yanvar 14 aprel 2023-cü il tarixləri arasında müxtəlif vaxtlarda 4 şəxsdən ümumi dəyəri 4827 manat olan müxtəlif əşya və nəqd pul tamah niyyəti ilə gizli olaraq talayıb. Bu əməlinə görə onun barəsində Cinayət Məcəlləsinin 177.2.5-ci maddəsinə əsasən cinayət işi başlanıb. O, 17 may 2023-cü il tarixində şübhəli şəxs qismində saxlanılaraq istintaqa cəlb edilib. Əvvəllər müxtəlif cinayət əməllərinə görə dəfələrlə məhkum olunmuş Zöhrab Kalfalıyev barəsində Nizami rayon polis idarəsinin istintaq bölməsində toplanmış materiallar məhkəməyə göndərilib, deyə o bildirib.